Kiraya mənzil bazarında ciddi dəyişiklik hələ ki müşahidə olunmur. Tədrisin qismən bərpası ilə bağlı qərar qəbul olunsa da, bu kiraya mənzil bazarında aktivləşməyə təsir göstərməyib. Bunu Real TV açıqlamasında daşınmaz əmlak üzrə ekspert Ramil Osmanlı deyib. Bildirib ki, bu ilin yay mövsümünə qədər bu sahədə dəyişiklik gözlənilmir. Bu da onunla əlaqəlidir ki, deməli, kiraya mənzillər qiyməti adətən daha çox tədris prosesi ilə bağlıdır. Yəni, tələbə axını baş verərkən, ya iyun ayında tələbələr rayona dönərkən qiymət düşür, avqust ayında isə geri qayıdarkən qiymət artımı baş verir. Bu il bunların heç biri gözlənilmir. Kiraya mənzil bazarında qiymət azalması maksimum halda maksimum 10% baş verir. Amma bəzi hallarda tələb çox olarkən, yəni axın çox olarkən qiymət dəyişməsi, yəni qiymət artımı 20-25% arasında təşkil edir. Söhbət ucuz mənzillərdən gedir. Eyni zamanda şəhər mərkəzində mənzillər var ki, onlar adətən gündəlik kiray məqsədi ilə istifadə olunur. Hazırda həmin evləri də tələbat olduqca aşağıdır. O ki, qaldı pandemiyanın kiray mənzil bazarına təsirinə. Təbii ki, mənfi təsir göstərdi. Düzdür, ciddi, belə deyək də, əhəmiyyətli qiymət azalması baş vermədi bu sahədə. Amma ümumilikdə əməliyyatların sayına, sonra tələb və təklifin strukturuna, tikinti tempinin azalmasına çox mənfi mənada çox təsir göstərdi. Mənzil bazarında likvid əmlaklardan biri məhz torpaq seqmentidir. Torpaq bazarında tələb digər seqmentlərlə müqayisədə yüksəkdir. Eyni zamanda kiçik ölçülü torpaq sahələrinə tələbat var. Bu mənada torpaqların qiymətində son dövrlərdə nisbi artım müşahidə olunmaqdadır. Qeyd edim ki, bu əsasən aiddir kiçik ölçülü torpaq sahələrinə. Təbii ki, torpaq, yəni belə deyək də, regenerasiya olunmayan əmlakdır. Artmır, yəni bərpa olunmur, artmır. Bu mənada torpaq sahələrinə tələbat həmişə yüksək olub. Digər əmlaklarla müqayisədə torpaq daha likvid olubdur. Ekspertin sözlərinə görə, pandemiya ilkin mərhələdə torpaq bazarına təsir edib. Lakin hazırda torpaq bazarında nisbi artımlar müşahidə olunur.